Ukrayna ordusunun hərbi hava qüvvələri məlumat yayıb ki, hava hücumundan müdafiə qoşunları bu gecə işğalçı Rusiyanın daha 3 Su-30 SM qırıcısını, 1 Su-34 qırıcı bombardmançısını, 1 naməlum tipli təyyarəni, 2 helikopteri və 1 operativ taktiki puasını məhv edib. Azadlıq Radiosunun Belarus xidməti isə xəbər verib ki, Ukraynadan Belarusun Narovli, Mozır və Gomel şəhərlərinə minlərlə yaralı Rus əsgəri gətirilir. Bütün xəstəxanalar dolmaq üzrədir. Dəhşətlisi isə budur ki, ötən həftə Mozır və Gomildən Rusiyaya qatar və təyyarələrlə 2500-dən çox meyit aparılıb deyə xəbərdə qeyd olunub.